Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Mayın 13-də Füzuli rayon polis şöbəsinin əməkdaşı Qasımov yaşadığı Horadiz qəsəbəsindəki evdə ona təhkim olunmuş xidməti silahla ehtiyatsız davranması nəticəsində açılan ateşdən ölüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, faktla bağlı rayon prokurorluğunda araşdırmalar aparılır.